Rusiyanın paytaxtı Moskvada yerləşən Rudomino adına Üm-Rusiya Dövlət Xarici Ədəbiyyat Kitabxanasında Azərbaycanın xalq artisti, Rusiyanın Əməkdar İncə Sənət Xadimi, kino rejissor, ssenarist və fotoqraf Tofiq Şahverdiyevin yaradıcılıq gecəsi keçirilib. Tədbir Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyi, Azərbaycan Mədəniyyət Mərkəzi və Rudomino adına Üm-Rusiya Dövlət Xarici Ədəbiyyat Kitabxanasının birgə təşkilatçılığı ilə baş tutub. Tədbir çərçivəsində Şahverdiyevin Minüzlü Saniyə adlı fotoşəkillərindən ibarət sərgi açılıb. Lahıç, Bakı və Sülh Hərbi Musiqi isə ki, 6 metrajlı filmləri nümayiş olunub. Sərgi iyunun 30-unadək davam edəcək. Mərasimə giriş sözü ilə açan Ümumrusiya Dövlət Xarici Ədəbiyyat Kitabxanası baş direktoru Pavel Kuzmin Heydər Əliyev Fondu ilə Azərbaycan Mədəniyyət Mərkəzinin əməkdaşlığına görə minnətdarlığını bildirib. Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyinin humanitar proqramlar üzrə rəhbəri Kamilla Əhmədova Xarici Ədəbiyyat Kitabxanasına əməkdaşlığına və Rusiya ilə Azərbaycan arasında böyük dostluğa verdiyi töhfəyə görə təşəkkür edib. O, Tofiq Şahverdiyevin özünəməxsus üslubunun olduğunu vurğulayıb sərgidə onun əsərlərinə, onların dinamikasına və işıq oyununu görmək imkanınız olacaq. Onun sözlərinə görə Tofiq Şahverdiyyə fotolar ilə yanaşı parlaq şəkildə filmlər də çəkir. Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru isə Mustafaevə Mədəniyyət Mərkəzinin layihələrinə hər tərəfli dəstəyə görə Heydər Əliyev fonduna və fondun vitse prezidenti Leyla Əliyevaya minnətdarlığını bildirib. Rənağa Kişiyeva, Güntebə